Sizləri unudulmuş tarix Astur kanalında xoş gəldik. Bugünkü mövzumuz türk dilindəki səsli sözlərdən formalaşan lüğət bazası olacaq. Ön türk dilinin iki səslilərdən formalaşan qrafik lüğəti Said-Samit birləşməsindən və Samit-Said birləşməsindən formalaşan iki ayrı qrafik cədvəldir. Cədvəldən də göründüyü kimi türk dilinin iki səslilərdən formalaşan birinci cədvəli Said-Samit birləşməsindən formalaşmışdır. Və biz bu cədvələ birinci köç sözlər deyəcəyik. Və Samit, Said birləşməsindən formalaşan türk sözləri isə ikinci kök adlanacaq. Ön türk dilinin iki səsli qrafik cədvəli ilk baxışdan hecalar yığınını xatırlada bilər. Lakin bu sizi aldatmasın. Dilçilərə görə sözlər təsadüfən formalaşır. Və ya yalnız Samit dillərində saitlərin dəyişməsi ilə yeni sözlər yaranır. Bu və buna bənzər bütün fikirləri unudun. Dilçilik haqqında yenidən düşünməyin vaxtı gəlib çatmışdır. Türk dilinin iki səsli lüğət bazasının təhlili zamanı məlum olur ki, birinci kök adlandırdığımız Said-Samit birləşməsində Said-in Samit-in sağına keçməsi zamanı iki söz yaranır. Lakin burada ən qəribəsi budur ki, bu zaman iki qanuna uyğunluq özünü göstərir. 1. Said-Samit birləşməsi olan birinci kök sözlərin Said-in sağa keçən kökündə 1. Mütləq onun ziddini yaradır. İkincisi isə həmin sözün xarakterini açan söz yaranır. Misal üçün, ud sözünün əski türkçəsi ud olmuşdur. Artıq qeyd etdiyimiz kimi, tıdı bazasında tı səsi ilk bazadır və saiti sağa keçən kökündən tu birləşməsi tüpürmək sözünün kökünü təşkil edir və gördüyümüz kimi ud və tüpürmək bir-birinin ziddi olan sözlərdir. Və ya ağlamaq sözünün əski türkçəsi uğlamaqdır və uğ kökündə onun saitinin sağa keçən kökündən gün sözü ağlamaq sözünün ziddidir. Ağ sözünün əski türkçəsi aqdır və ağ sözünün saitinin sağa keçən kökündən ka, qara sözünün köküdür, həmsinin gecə sözünün köküdür. Və qeyd etdiyimiz kimi Said-Samit birləşməsində birinci kök sözlərdə Saitin, Samitin sağına keçən ikinci söz kökündə həmçinin onun xarakterini açan sözlər formalaşdırdığını qeyd etmişik. Bunlara misal üçün üst sözünü misal göstərə bilərik. Və təhlillər zamanı məlum olur ki, türk dilinin iki səsillərdən formalaşması zamanı bir neçə qanuna uyğunluq baş vermişdir. Və türk dilinin ilk qanuna uyğunluqlarının sayı 6-dır. Beləliklə, ön türk dilində iki səsli lüğətin qrafik cədvəli üzrə birinci kök sözləri, ikinci kök sözlərə qarşılıqlı əlaqəsini və məna asıllığını və üç səsli ikinci nəsil sözlərin yaranmasının təhlilini bu cədvəl üzrə göstərəcəyik. Və qeyd etməliyik ki, ön türk dilinin 6 qanuna uyğunluğuna əsasən biz türk dilinin bütün itirilmiş keçmişini geri qaytaracağıq. Və mövzunu bitirməmişdən əvvəl buna əyanı bir misal göstərmək istəyirəm. Bildiyiniz kimi, türk dilində cəhənnəm sözünə tamu deyilir. Bilirsiniz ki, 21-ci əsri informasiya bolluğu dövrü adlandırırlar. Və elə bu səbəbdən videonu burada cəhz dayandırın və tamu sözünü axtarış verin. Və tamu sözünün türk dilində cəhənnəm demək olduğunu görəcəksiniz. Lakin tamu sözünün mənasını, söz kökünü, morfoloji təhlili haqqında görün, hər hansısa bir fikirə sahib ola biləcəksiniz. Və qeyd etməliyəm ki, tamı sözünün cəhənnəm mənası verdiyini bütün dünya dilçiləri bilir və türk dilçiləri bilir. Lakin tamı sözünün hansı söz kökündən formalaşması haqqında nə dünya dilçiləri, nə türk dilçilərinin hər hansısa bir fikirə malik deyil. Və beləliklə, yəqin ki, başa düşdüz verəcəyimiz sual nədir? Tamı sözünün söz kökü nədir? Nə cür formalaşır? Tamı sözü cəhənnəm deməkdir. Yaxşı, bəs hansı söz kökündən formalaşır tamı sözü? Və bu arada qeyd edək ki, cəhənnəmin isti olması, od alov olması səmavi dinlərlə, yəni Tövrat, İncil, Quranla bağlıdır. Lakin belədirmi? Dilçilərin və din alimlərinin bu haqda fikirləri nədir?
Və artıq qeyd etdiyimiz kimi, videonu burada saxlayaraq, istədiyiniz qədər axtarış verə bilərsiniz ki, cəhənnəm sözünün kökü nədir və ümumiyyətlə, cəhənnəmin isti, od alov olmasının kökü hansı qaynaqlara dayanır. Artıq qeyd etdiyimiz kimi, türk dili iki səsli sözlərdən formalaşmışdır. Sait-samit birləşməsi olan birinci söz kökləri və saiti-samitin sağına keçərkən formalaşan ikinci söz kökləri. Və bu zaman iki qanuna uyğunluq özünü göstərir. Birinci qanun, saiti-samitin sağına keçən kökündə birinci söz kökünün mütləq ziddini verir. İkinci qanun onun mütləq xarakterini açan söz formalaşdırır. Və beləliklə, od sözünün saiti-sağa keçən kökündən don sözü, həmin sözün ziddini açan söz kimi formalaşmışlar. Od, don. Gördüyümüz kimi, od və don sözləri biri-birinin ziddidir. Və bildiyimiz kimi, günəş də bir oddur. Əgər günəş olmazsa, bütün bəşər donar. Od olmazsa, don vardır. Və od sözünün saiti-sağa keçən kökündən onun xarakterini açan söz kimi dan sözü formalaşır. Günəşin doğmasına bildiyimiz kimi türklər dan deyir. Və od sözünün saati sağa keçən toldo kökündən onun xarakterini açan digər sözləri nəzərdən keçirək. Tonqal, təndir, dən. Tonqal sözü Azərbaycan dilində olduqca işlək sözdür. Ağacların bir yerə toplanaraq yandırılmasına tonqal deyilir. Bunlardan ən məşhuru Novruz tonqalıdır. Sayın dəmlənməsi. Təndir. Həmçinin təndir Azərbaycanda olduqca işlək sözdür. Təndir çörəklərin, xüsusi yeməklərin bişirildiyi yerə deyilir. Və həmçinin bu arada dağ sözünü də unutmaq olmaz. Bildiyimiz kimi bir coğrafi dağ var. Yüksəklik nəzərdə tutulur. Və bir də dağ. Odlamaq sözünü nəzərdə tutan dağ sözü. Əsasən dəmirin qızdırılaraq insana, heyvana basdırılmasına dağlamaq deyilir. Və gördüyümüz kimi, biz ön türk dilinin qanuna uyğunluqlarını bilməyimizin nəticəsində dağ sözünün niyə iki mənada olmasını bildik. Dağlamaqla, yəni od vuraraq dağlamaqla, coğrafi dağ arasındakı fərqin səbəbini bildik. Və beləliklə, həmçinin dən, tonqal, təndir sözlərinin hardan gəlməsi, günəşin doğmasına deyilən dan sözünün hansı kökdən formalaşmasını bildik. Və gördüyümüz kimi bu sözlərin hamısının birinci söz kökü od sözüdür. Və həmçinin tamuz sözü də eyni ilə tonqal, təndir sözləri ilə eyni kökdən formalaşmışdır. Dolayısıyla od sözünün xarakterini açan söz kimi formalaşan dan, təndir, dəm sözü kimi tamuz sözü də odlamağı nəzərdə tutmuşdur. Və beləliklə məlum olur ki, tamuz sözü odlamaq demək. Və bu zaman növbəti iki sual yaranır. 1. Rus dilində cəhənnəm mənası verən ad sözü hansı dil kökündə formalaşmışdır? Və bundan da böyük sual budur ki, düşünülürdü ki, cəhənnəmin isti od olması səmavi dillərlə, yəni Tövrat, İncil, Quranla gəlir. Lakin məlum olur ki, türk dilinin iki səsli lüğət bazasında tamı sözü formalaşır. Və sən demə tamı sözü, od deməkdir, odlamaq deməkdir. Və beləliklə, cəhənnəmin isti olmasını ərəblər mi bizə verir, yoxsa türklər mi dünyaya verir? Mən Rəşad Tahiroğlu, unudulmuş tarixinizi ilə sizinlə görüşmək ümidi ilə.